Moskva vilayətində Krokus City Hall'da baş vermiş faciə nəticəsində ölən uşaqların sayı 6'ya yüksəlib. Bu barədə Rusiya prezidenti yanında uşaq hüquqları üzrə müvəkkil Maria Lvova-Bilova jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə, xəstəxanada indi 5 uşaq var. Hazırda bizdə 6 uşağın dünyasını dəyişdiyi, 7-sinin yaralandığı barədə məlumatlar var. Onlardan ikisi artıq evdə müalicə olunur. 5-i isə xəstəxanadadır. İkisinin vəziyyəti ağır, üçünün vəziyyəti orta ağırdır, deyə o bildirib. Beləliklə, Krokus terrorunda ölənlərin ümumi sayı 145-ə çatıb. O həmçinin əlavə edib ki, terror aktından sonra 8 uşaq yetim qalıb. Onlar yaxınlarının himayəsinə verilib. Xatırladaq ki, martın 22-sində Rusiyada Krokus City Hall konsert zalında terror aktı baş verib. Hadisə nəticəsində həmçinin 550-dən çox insan yaralanıb. Terrorçular həbs olunub, istintaq davam edir.